şerefin tuttunuza Azerbaycan oldu feda Azerbaycan eşin can torpağı huzurunda şehit verdiysen ucalar karıştı torpağ ile son damla kandan sen canını gayretini korumak için verdin millet için halkın için torpağ için verdin Vətən sağ olsun dedin öldün vətən uğrunda Ölmədin əslində şəhid olmaq üçün verdin Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm Anam şəhid anasıdır, qəmi Hüseyin əzasıdır Bu haq davası, bu döyüş Hüseyin'in kərbəlasıdır Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhu var ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid Sən bu torpağın oğlusan şəhid Sen bu torpağa varlısan şehir Ruhu var ruhum eyliyir tazim Sen anadan doğulsan şehir